Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Və salatu və selamu alə əşrafil ənbiya vəl mürsəlin nəbiyyənə Muhammedin və alə alihi və səhbihi ecmaîn. Ənəs ibn Malik buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurmuşdur. Sizdən biriniz iman gətirmiş olmaz, hətta özü üçün istədiyini qardaşı üçün istəmədikcə. Yəni özünə sevimli olan qardaşı üçün sevimli olmadıqca. Hədisi Buxari və Müslim rivayet etmişdir. Qavluhu an Abi Hamzə Ənəs ibn Malik xadimin Nəbi sallallahu əleyhi və səlləm. Ənəs ibn Malik el-Ansari xadimin Nəbi sallallahu əleyhi və səlləm. Yəni Əbi Həmzə, Ənəs ibn Malik bildiyimiz Ənəs ibn Malik radiyallahu anhu. Böyük sahabə, Peyğəmbər sallallahu əleyhi və səlləmin xidmətçisi olan sahabədir. Lənnəhu ləmmə qadimən Nəbi sallallahu əleyhi və səlləm ilə Mədinə, haraba Malik Əbu Ənəs minəl Mədinə. Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinəyə gələndə Ənəs ibn Malikin atası Malik Əbu Ənəs Mədinədən qaçır. Lənnəhu kənə yəbğudur Rasul sallallahu əleyhi və səlləmə fəhərabə ilə Şəm və mətə hunəkə kafirən. Malik, Ənəs ibn Malikin atası, Peyğəmbər sallallahu əleyhi və səlləmi sevmirdi və ona görə oradan gedir və Şama və Şamda da dünyasını kafir olaraq dəyişir. Və kənə Ənəs radiyallahu anhu tiflən səğirən fəcəət bihi ummuhu ilə Rasulullah sallallahu əleyhi və səlləmə və qalət həzə Ənəsun yaxdumuk. Və Ənəs ibn Malik balaca uşaq olduğu halda, balaca ikən, anası onu Peyğəmbər sallallahu əleyhi və səlləm yanına gətirir və buyurur ki, yəni bu adı Ənəsdir, o sənin xidmətçin olacaq. Fətəqəbələhu Nəbi sallallahu əleyhi və səlləm və rabbəhu və də'a ləhu biqavlihi Allahumma əkthir mələhu və lədəhu və barik ləhu fīmə a'taytə. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onu qəbul edir və Peyğəmbər sallallahu əleyhi və səlləm yanında olur, o böyüyür orada və Peyğəmbər sallallahu əleyhi və səlləm ona dua edir. Allahum əkthir mələhu və vələdəhu və barik ləhu fīmə a'taytəhu. Allahım onun malını, övladlarını artır və ona verdiyi nemətləri ona artır və bərəkətli edir. Və sara yaxdumun Nəbi sallallahu əleyhi və səlləm və beləcə o Peyğəmbər sallallahu əleyhi və səlləm xidmətçisi olur. Xadəməhu 10 sinin min hinə qadimə ləl-Mədinətə ilə ən tuvfiyə. Və beləcə Ənəs ibn Malik radiyallahu anhu 10 il Peyğəmbər sallallahu əleyhi və səlləmə xidmət edir. Yəni Mədinəyə gələndən ta ki Peyğəmbər sallallahu əleyhi və səlləm dünyasını dəyişənə qədər. Və həzə bizəlikə fadilətən əzimətən və tərəbbə alə yədi Rasulullah sallallahu əleyhi və səlləmə. Və bu məqamdan, bu yerdən Ənəs ibn Malik radiyallahu anhu böyük payını götürür və Peyğəmbər sallallahu əleyhi və səlləmin əlindən tərbiyə alır. Və həzə min husni tasarrufi ummihi radiyallahu anha. Yəni bu da anasının xoş təsəvvüratı idi. Anası onu gətirir, Peyğəmbər s.ə.v-in yanında qoyur və onun barəsində ona deyir ki, yəni bu sənə xidmətçi olacaq, o da elə olur və ta ki Peyğəmbər s.ə.v dünyasını dəyişənə qədər ona xidmətçilik edir. Qavluhu sallallahu aleyhi və səlləm la yu'minu əhadukum. Yəni Peyğəmbər s.ə.v hədisdə buyurur ki, la yu'minu əhadukum. Sizdən biriniz iman gətirmiş olmaz. Yəni iman gətirmiş olmaz, yəni imanı kamil olmaz. La yakmulu imanuhu. Yəni kamil olmaz. Və leysə mə'nahu nəfi asli iman. Yəni bunun mənası o deyil ki, yəni bütünlüklə imansız olar. Yəni sadəcə imanı kamil olmaz, yəni naqis olar. Hətta yuhibbə li əxihi ma yuhibbu li nəfsihi. Yəni öz nəfsi üçün istədiyini qardaşı üçün istəmədikcə. Yəni mən ləm yuhibbə li əxihi ma yuhibbu li nəfsihi yakunu imanuhu naqisan. Yəni kim özünə istədiyini qardaşı üçün istəmirsə, onun imanı nə olur? Naqis olur. Və leysəl murad huna əxahu minən nəsəb. Yəni burada hədisdə keçən qardaş sözü nədir? Nəsəb. Yəni bir atadan olan, bir anadan olan qardaş nəzərdə tutulmur. Yəni bəli murad bi əxihi kullu muslim. Bütün müsəlmanlar nəzərdə tutulur. Lənnəl müminin ixva. Çünki Allah Subhanahu taala ayələrdə bildirir və Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərində varid olub ki, möminlər qardaşdırlar. Yəni möminlər dedikdə möminlər müsəlmanları da əhatə edir. Kəmə qalə subhanahu və təala İnnəməl müminunə ixva. Və ayədə Allah Subhanahu taala buyurur ki, həqiqətən möminlər qardaşdırlar. Fə yuhibbu li əxihil muslim minəl xeyri mə yuhibbu li nəfsihi. Yəni müsəlman öz qardaşına xeyri istəyir, necə ki öz nəfsinə istədiyi kimi. Lənnəl musliminə nəfsun vahidə. Çünki müsəlmanlar bir nədirlər? Və cəsadun vahid. Yəni bir nəfsdirlər, bir cəsəd kimidirlər. Yətəəlləmu ba'duhum li ələmil ba'd. Yəni cəsədin bir hissəsinə necə ki əzab olanda, ağrı olanda başqa hissəsində onu hiss edirsə, belə olmalıdır. Və yəfrahu ba'duhum li farahi ba'd. Yəni bir kəsin acısı ilə, ağrısı ilə pis olursa, onun sevinməsi ilə, fərəhlənməsi ilə, hansısa bir xeyri ilə də
o da fərəhlənməlidir. Və yətəbədəlunəl mənafi'ə beynəhum və yəkuffūnəl ədə ən ba'dihim mə ba'd. Hədə şə'nul muslimin. Yəni nə edirlər? Yəni bir-birlərindən faydalı olurlar və zərərləri, əziyyətləri bir-birindən dəf edirlər. Müsəlmanın işi budur. Müsəlman bu cür olmalıdır. Və min lazim qavli sallallahu aleyhi və səlləm həttə yuhibbə li əxihi mə yuhibbu li nəfsihi ən yəkrəhəl muslimu li əxihi mə yəkrəhu li nəfsihi. Yəni hədisin bu hissəsi ki, həttə yuhibbə li əxihi mə yuhibbu li nəfsihi, yəni öz nəfsini üçün sevimli olan qardaşı üçün və sevimli ona olmadıqsa, beləcə ən yəkrəhəl muslim li əxihi mə yəkrəhu li nəfsihi. Və özünə, yəni özü pis gördüyü, kərih gördüyü şeyləri də qardaşında da o şeyin olmasını pis görməlidir. Fəkəmə ənnəkə təkrəhu li nəfsi şərr və darar fə innəkə təkrəhu əydən li əxikə. Necə ki, sən öz nəfsində şərri, zərəri pis görürsən, qardaşın üçün də onu pis gör. Fələ tətənəvələhu bi şərrin və lə tədurruhu bihi və lə təğuşşuhu və lə təxunuhu. Yəni, neynəmə? Yəni, ona razı olma, şərri olsun, razı olma ki, ona zərər gəlsin, ona aldatma, ona xəyanət etmə. Ləənnəkə təkrəhu hədi umur li nəfsi. Çünki bu sadanılan şeylər sənin üçün də yəni, xoşa gəlməzdir. Fəhədəl hədith min cəvamin kəlim Rasulullah sallallahu aleyhi və səlləmə. Bu hədisdə həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmə başqa peyğəmbərlərə verilməyən 5 şey vardır. Ondan biri də az olan söz işlədib böyük məna ifadə etməsi idi. Və bu hədisdə keçən kəlmələr də ondandır. Və hədə dəlilun alə kəməli iman mən ittasəfə bihədiyə sifə. Və kim bu sifətlərlə yəni, vəsf olunarsa, o onun kamil imanı olmağına dəlalət edir. Və mən fəqədəhə fə innə imanəhu yəkunu naqisə. Yəni, burada yəni, keçən sifətlərdə kimdəsə olmazsa, onun imanı isə naqis olar. Fəfihil həf aləl müəxət beynəl muslimin. Və həmçinin hədisdə nə var? Müsəlmanlar arasında qardaşlığa həvəsləndirmə var. Və lə təbədülün nəf'il mə'nəvi vəl maddi. Yəni, burada hansı fayda var? Yəni, qardaşların bir-birinə faydalı olmağı necə? Həm mənəvi, həm maddi. Ən-nəf'i əl-mə'nəvi bit-tənasuh və-tə'lim vəl-əmr bil-ma'ruf və-nəhy anil-münkər. Yəni, mənəvi dedikdə faydalı olmaq hansıdır? Nəsihətləşmək, öyrənmək, öyrətmək, yaxşılığa əmr etmək, pislikdən çəkindirmək. Vəl-maddi, yəni maddi isə bildiyimiz bir müsaidətihi idə ihtəccə mələn. Yəni, onun hansısa bir ehtiyacını ödəmək, hansısa bir mala və yaxud nəyəsə ehtiyacı varsa, maddiyyat baxımından onu yerinə yetirmək. Və leysə zəlikəl hədif məqsuran alə ən tu'tiyə əxəkə şeyən minəl-məl. Yəni, bu hədis, yəni burada məfhum o deyil ki, yəni ona maldan olan hansısa bir köməkliyi eləmək. Yəni, tələb bu deyil. وَلَكِنْ لَيْسَ هَذَا هُوَ الْمَقْصُودُ وَحْدًا بَلْ هُنَاكَ مَا هُوَ أَعْظَمُ مِنْهُ. Burada bundan da böyük bir məqsəd var. أَنَّكَ إِذَا رَأَيْتَهُ عَلَى مَعْصِيَةٍ تَنْهَاهُ وَتَنْسَهُ فِيمَا بَيْنَكَ وَبَيْنَهُ لِأَنَّكَ تَكْرَهُ لِنَفْسِ هَذَا الشَّيْء فَتَكْرَهُ لِأَخِيكَ. Yəni, burada yəni, böyük olan nədir? Yəni, əgər onda hansısa bir asilik, hansısa bir günah, hansısa bir zəiflik gördüyün zaman, yəni, özünlə onun arasında yəni, heç bir kəs olmadan ona nəsihət etmək, ona o şeydən çəkindirmək. Çünki sən də bunu öz nəfsində xoşlamırsan. Ki, yəni, sən də istəyərsən ki, sənə nəsihəti neynəsin? Yəni, təklikdə eləsinlər. Və tuallimuhu izə rəeytə aleyhi cəhlən fi umuri dinihi və tübeyyinə ləhu və turşiduhu. Yəni, dini barəsində gördüyün hansısa bir cahillik, hansısa məsələdən cahil olarsa, o məsələni ona bəyan et, onu doğruya yönəlt. Hədə ə'zəmü min bəzlil məl. Bu da yəni, mal xərcləməkdən daha əzəmətli, daha böyükdür. Fəyənbəği ən yəsudə hədə beynəl müslimin. Lazım gəlir ki, müsəlmanlar arasında bu yayılsın və müsəlmanlar yəni, bir-birinə belə olsun. Subhanəkəllahumma və bihamdikə əşhədu ən la iləhə illə əntə əstəğfiruka və etûbu ileyk.